Martın 18-nə gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə doğru bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çağacağı ehtimalı var. Gecə və səhər duman olacaq. Mülayim cənub-şərq küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-7 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq. Nisbi rütubət 70-80% olacaq. Sabah Azərbaycanın rayonlarında havanın dağlıq ərazilərdən başlayaraq, bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çağacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimal var. Gecə və səhər arabir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-7 dərəcə isti, gündüz 11-16 dərəcə isti, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 3-8 dərəcə isti olacaq.